Eviniz bizdən olsun, evi olmayanların evi olsun. Bu gün sizlərə, dəyərli izləyicilər, yeni bir dənə möhtəşəm 4 otaqlı ev. Qiymət qabaqcadan deyirəm. 4 otaqlı evimiz 2 sotun içində. Ümumi kvadrat 100 kvadratdır. Qiymət də 51 min manatdır. Mətbəx. Ümumi qoşadaşdır. Raşotkalarına qədər var evimizin. Burada geniş bir dənə özü də zal. Evimizin bir dənə qapıları qalır. Yəni ev şəxsi evdir. Burada bir dənə yataq otağı. Əşyalardan da ki, çox bir hissəsi qalacaq. Burada ikinci yataq otağı. Hər bir kommunalda var. Suyu da pasyan gəlir. Və bir dənə də otaq burada. Hamam sanuzel. Dörd otaqlı evimiz harada yerləşir? Əli marketin yanından Xəyal marketə gələndə yoldan 20-30 metr məsafədə kommunallar hamısı var. Qiymət, əsas qiymətdir. 4 otaqlı evin qiyməti 51 min manata. Gedək şöyle çəkərsiniz. Bu da evimizin üz görünüşü. Evimizin hər tərəfdən arxasında xodu var. Evimizin arxasında da 1 metr, metr yan kimi yeri var. Buradan da göstərək. Və suyu da daima gəlir. Kommunallar dediyim kimi hamısı var. Evimiz yerləşir Hökməldə Əli marketin yanından Xəyal marketə gələndə əsas yoldan 20-30 metr məsafədə kommunalları, su kommunalı, işıqdır, qazdır, hamısı var. Qiymət də ki 51 min manata. Real alıcıya endirimdə olunacaq. Sağ olun, salamat qalın.